Yeni yaşa sənə bol bol uğurlar gətirsin. Amin. Mənə uçmadan hədiyə sizə verəm. Zəhmət olmasa. Bəli, bəli. Nuray, mamana gözəl sürpriz etdin. Maraqlıdır ki, mamanın yeni yaşında mamana nə uğurlar arz edirsən? Fikirlərim hal-hazırda ifadə edə bilməyəcəyim üçün. Yəqin ki, həyəcanım necə də bəllidir. Nə deyə bilərəm, qadın xoşbəxtliyi arzulayıram ona. İnşallah daha uzun ömürlü olar və bu ad günlərindən tez-tez keçirdərik. İnşallah, inşallah. Humay, yeni yaşındır. Maraqlıdır ki, özün öz yaşında özünə hansı uğurları və hansı gələcəyi arzu edirsən? İlk öncə sən mətbuat katibimə təşəkkür edirəm. Çox sağ ol, hər zaman yanımdasan, hər anımda yanımda olursan. Neçə gündür mənimdəsən və mənim çətin günlərimdə də hər zaman yanımda olursan. Mən sənə çox razıyam, dost kimi, həqiqətən də. Sənin bacı, illərin dostuyu. Təşəkkür edirəm ki, bugün vaxtımı ayırdın, gəldin, məni təbrik edədin. Sən sınavdan keçmiş dostsan. Özümə qadın xoşbəxtliyi arzu edirəm və ən əsası Allahıma şükür edirəm ki, Nuray kimi bir övladım var. Allah hamıya övlad nəsib eləsin. Bu yaşında mənə şərli olsun və buradan sənin saytına, sənin rəhbərliyi etdiyim bütün saytın istifadəçilərinə təşəkkür edirəm. Başqa sənə. Çox sağ olun. Həmkarım da burada əyləşir. Bəli. Hansı ki, neçə gündür? Baxıram ki... Birisi gün. İstəyərdim bax elə gülərini. Gülərini. Bəs həmkarını... Həmkarını... Yəni bunu xəbər olaraq yazmaq lazımdır ki, həmkar... Yaxşı, səsin düşsün. Humay xanım nə arzu edirsən? Humay oğlan arzularını hamısı yazmışam. Səsin düşməsin, belə istəmirəm. Amma kəsini çəkmişsəm. Mən də öz adımla təbrik edirəm. Televiziyada işləyən aparıcılara təşəkkürümü bildirirəm. Yəni 17 ildir bu sahənin içindəyəm və bütün televiziyada olan aparıcılar hamı başqadır, amma Gülər mənim həmkarımdır və Gülər doğrudan da yaxşı dostdur, yaxşı həmkardır və bu ildə özümüzə bol-bol uğurlar, yeni verilişimizdə də uğurlar arzu edirəm. İnşallah ki, yaxşı işlərlə qarşınızda olacaq. Humay, sən qabağa getdikcə ayağından çəkib bəzi səni bu sahədə çətinliklərə salanlar olurdu. Yəni, bugünkü gündə o cür insanlar yenə varmı, yoxsa sənin həyatına davam, işinə davamdasın? Yox, mən bir şey qeyd edəcəm ki, yəni hər bir insan hər dəfə bir uğur qazananda, mütləq ki, onu istəyənlər də var, istəməyənlər var. Mən heç kimə qarşı kin saxlamıram, heç kimə kinim yoxdur, mən öz işimdəyəm, düzdür, bir ara durğunluq var idi. Bir balaca problemlərim var idi və hər kəsdən bunu mənə deyirdi, amma şükür həm də olsun Allaha ki, problemlərdən bitmişəm, qutanmışam və öz işimə davam edirəm. İnşallah yeni layihəmlə də qarşınızda olacam. Allah qoysa, Humay Vahab həmişə də olacaq. Muxtarova adı, Muxtarova familiyası artıq brenddir. Yəni, mən olmasam da, iki gündən sonra ortaya çıxsam, yenə də mən varam. Mən bütün dostlarıma təşəkkür edirəm, sevənlər də sevməyənlər. İndi bu sevənlər, sevməyənlər dedin, doğum günü nə zaman qeyd edirsən? Kimlər tutlaşacaq? Bugün mən doğum günümü qeyd eləməyəcəm. Haradasa bir 10-12 nəfərlə qeyd eləyəcəm və ora mənə çox əziz olan insanlar toplaşacaq. Çünki ad günümün tam ilk nöqtəsindəyəm, ona görə ad gününü eləməyəcəm. Nə hisslər keçirsin? Baxıram, həyəcanlısan. Yox, həyəcan deyəndə ki, insan yaşa dolduqca və keçmişə qayıdır, hansı çətinliklərdən keçib, hansı problemlərdən keçib, nələrdən keçib gəlib, bura qədər gəlib çatıbsam, demək ki, mən güclüyəm, demək ki, güclü demişkən, hər xanımın yanında, arxasında güclü bir bəy olmalıdır, sevgi olmalıdır. Humay xanım hal-hazırda hansı havadadır? Yəni, sevgi falan varmı, yoxsa boşluqdur? Heç bir sevgi falan yoxdur. Mən bütün işlərimi, hər bir işimi yönləndirmişəm özümə, övladıma və gələcəkdə planlarım var. Çəkilişlərə artıq dayanmaq yoxdur və həyatımda da heç kimi daha görmək istəmir. Bəs sevgisiz qadın üçün çətin deyil? Məncə artıq yetər. Yetər. Artıq bundan sonraki illərini övladına verirsən, sevgini də... Bəli, övladıma, işimə, inşallah heç vaxtı bildim, mən heç vaxtı. Ruslarım bir qədər məsəli var, nikaqdan iqvari, nikaqdan. Bilmək olmaz, amma bu dəfə yanımda olacaq bəy məni çox layiq olmalıdır. Bu arada çox gözəl görmüşsünüz, maşallah olsun. Salih xanıma təşəkkür edirəm. Və qeyd etmək istəyərim ki, xanımların yaşınızdan yaş gəldikcə bir az kövrək anlara qapanırlar. Sən de necədir? Yəni, yeni yaşında... Həmişə az günümün gecəsi mütləq ki, yerində axtırıq. Bu məndə artıq illərdir belə davam edir.
yenə də dediyim kimi o noktara qayıtmaq istəmirəm. Hər bir insan öz çətinliyini yadına salır. Həm də olsun, ayaqdayıq, şükür bugünümüzə. Mənə də ki, 25 yaş olur da. Mənə də ki, 25 yaş olur. Bir də bilək 50 yaşım tadına olur. 50 yaş olmağa bilə 11 il var. Mən sizə qocalıb, o belə deyək də, o əsil nənələr olur, belə nəvəni qoynuna salıb, onu nazlamaq falan. Bax, bu cür yaşlar arzu edirəm. Hər zaman bax belə gözəl, təravətli və hər zaman dostluğumuzda olur. Təşəkkür edirəm. Təşəkkür edirəm.